Salam əzizləyicilər, xoş gördük sizləri yenidən mənim kanalımda. Mən sizə tarix müəlliminiz Tural Hoca. Bugün sizlərə 15 fevral 2026-cı il tarixdə keçirilən MGM və OTK belə deyək, birgə təşkilatı ilə təşkil olunmuş sınaq suallarından 10-cu siniflər üzrə tarix suallarının izahını verəcəm. Deməli, burada 61-ci sualda bizə deyir ki, tarixi proseslərin ardıcıllığını müəyyən eləyin. Burada nə görürük biz? Xristian dini və kilsəsinin iki yerə bölünməsi 1054-dür. Qüdsdə müsəlman və Yəhudi əliyə qarşı qətliamlar bu 1099-dur da belə deyək ki. Deməli, bizə verilən ikinci və üçüncü hadisələr bu iki hadisənin arasında olmalıdır. Bu tipli qəbul sualları da olub. Ona görə də bu sualları işləmək qaydasını bilmək lazımdır. Təbəriyyə döyüşü 1187-dir. Yəni 1054 ilə 1099 arasında olmaz. Deməli, olmaz, çıxırıq. Peçeniklərin Konstantinopola yürüşü 1091-dir. Bu olar. Bu da olmaz. Amma belə deyək, bu da olmaz. Çünki bu 1204-dür. Bu olar. 1095-dir axı. Ona görə cavabımız nə olar? Burada B və Y. 2-yə B, 3-ə isə Y. Bu sualda doğru cavab D variantıdır. 60-ya baxırıq. Böyük Moğol dövlətinin mövcudluğu dövrünə uyğundur. Bu 1526-dan əslində gəlir 1800 belə deyək 59-a qədər belə deyək. Sipahilər üsyanında. Qaraxanlı dövlətinin məğlub edilməsi fikir tam aydın deyil. Kim tərəfindən məğlub edilməsi? Ümumiyyətlə, Qaraxanlılar Böyük Moğolu görməyiblər. Qızıl Ordunun süqutu 1502-dir, olmaz. Qalka döyüşündə Rus Qıpçaq qoşunlarının məğlub edilməsi 1223-dür, olmaz. Alparslan 1072-də öldürülüb, amma Zigetvar olar 1566-dır. Bu sualda doğru cavab Y variantı. 63-ə baxırıq. Albaniyanın 1 və 3-cü yüzilliklərinin ikinci yarısı üçün səciyyəvidir. Yəni, hansı yüzillikləri? Yəni, burada əsr və ikinci yarısı istəyirsə, konkret bir əsr istəməlidir. Əslində, burada bu düz gəlir. 84-96-cı illərə aiddir bu. Pompey eradan əvvəldir. Bu da eradan əvvəldir. Bu alanların da 72-74 ən böyük yürüşlərindən biridir. Olar. Burada məntiqlə cavab A bəndidir, amma sual tam burada belə deyək, ifadə olunmuyor. Birinci əsrin ikinci yarısı üçün desəydi daha düzgün olardı. Nəsə, baxaq 64-də indiki Cənubi Azərbaycan və Şimali Azərbaycanın bəzi dövlət torpaqlarını əhatə edib. Deməli, bu dövlət daha çox Cənubi Azərbaycandadır. Hətta Atropatena dövlətidir. Burada nə istəyir bizdən? Həmin dövlətin paytaxtıdır. Atropatenanın paytaxtı Qazakadır. Qazaka isə Urmiyanın aşağısındadır. Cavab nədir? Y variantıdır. 65. 14-cü yüzilliyin sonunda Teymurun Dehli Sultanlığına hücumunun nəticəsi. Yəni 1398. Bu olar. Bir neçə dəfə niyə böyüsün ki? Bu da olar, dövlət çünki zəifliyib. Teymurun dövləti dərin iqtisadi böhran keçirmir. Burada qələbə qazanıb Teymur. Doğru cavab nədir? 1-3. Bu sualında doğru cavabımız B variantıdır. 66-ya baxırıq. 66-da pozulmuşdur istəyir. Pozulmuşdur. Pozulmuşdursa, burada bir doğrudur, düzdürmü? İki ipəyi məşhur olar, düzdür. Deməli, biri götürmərik, ikili götürmərik. Biri götürmərik, düzdürmü? Burada 3 səhvdir. Çünki Ərəş niyə orada dəniz sahilində olsun ki? Burada bu səhvdir. Sonra burada baxaq. Dərbətdə kətan olub. Pambıq sual altındadır. Noruc bəy Bayat Naxçıvanda 50 min ailənin yaşadığını deyib. Deməli, burada doğru cavab daha çox nə uyğun gəlir? 3 ilə 5. Bu sualda doğru cavabımız D variantıdır. 67-ci suala baxaq. 6-cı yüzillikdə Hindistanda, 1-ci yüzillikdə isə Çində nə olub? İskəndər 6-cı yüzillik olmaz. Vahid dövlət, belə deyək, Aşokadır, 3-cü əsr olmaz. Bu 180-dir, olmaz. 4 kasta. Kastalar eradan əvvəl yaranıb. 11-ci, 12, 11-ci əsrdə falan yaranıb. 2-ci minillikdə. Bu 4 qalır. Burada da qırmızı qaşlılar 18-ci ildir. Olar. Əhmənlər burada olar. 4 olar burada cavab. Nə olar? C variantı. 68-ə baxaq. 3-7-ci əsrlərə aid olan Alban memarlığı istəyir. Tərtər çay üzərində körpü bu Alban memarlığı deyil, artıq Ərəb işğalı dövrünə aiddir. Cavanşir qalası olar, Çarabkert qalası olar, amma Şamaxıda Sünnə məscidi bu Cümə məscidi.
Yəni məscid isə artıq ərəb ağalı dövründə. Doğru cavabın olacaq burada 2-3 E variantı. 69. İbrahimin Teymurla bağladığı ittifaqın nəticələrinə aid deyil. A olar, B olar, D olar, Y olar. Amma C olmaz. Çünki niyə müstəqil siyasət yeritsin ki, Seyid Əli? C variantı. Doğru cavab orada C idi. 70-ci suala baxırıq. Şirvanşah hökmdarının fəaliyyətinə aid sxemi tamamlayın. Bu kimdir? Üçüncü məni çöhürdü. 40 min dinarı verməkdə imtina edən. Çox güman ki, o da cavab C variantı çıxacaq. Çünki Gürcü hökmdarı Davidlə ittifaqı möhkəmləndirib bunu eləyib. 71. Neolit dövrünə aid deyil. Bunları eləyiblər. Bu olar, bu olar, bu olar. Amma nə olmaz? Ana xaqanlıq üst paleolitdə yaranıb. 72-yə baxaq. Ərəb xilafəti və Frank krallığı üçün oxşar cəhətlər. Hər ikisi erkən orta əsrlərdə yaranıb. Amma burada diqqət edin, aparmamışlar yazıb. 2 ona görə səhvdir, oxşar cəhət kimi. Bir doğrudur. Süvarilərdən təşkil olunmuşdur. Hə, bunu Karl Martel də zamanla buna keçib. Sasanlara qarşı mübarizə olmaz. Doğru cavab nə olacaq burada? B variantı. Frankların əvvəlcə süvarilər deyildi, amma Karl Martel süvarilər təşkil etməyə başladı da. 73-ə baxaq. Qızıl Ordu dövlətinə aid olmayan ərazilər. 2-də elə yaranıb, bir də Rus knyazlıqlarının bir hissəsidir olar, amma 3-dən 4 olmaz. Yəni bu sualın doğru cavabı C variantıdır. Eyni əsrdə baş verib. Gümüş pullar 7-ci əsrdir eradan əvvəl. İlk vətəndaşlıq 594 6-dır. 12 lövhə qanunları 5-dir, Romadadır. Drakon 621 7-ci əsrdir. Bu müharibələr 264, bu da 3-cü əsrdir. Bizə 7 eradan əvvəl lazımdır. 1-4. Bu sualda doğru cavabımız B variantıdır. 75. Yanlış verildiyi cavabları istəyir. Sərbədarilər düzdür. Bu da düzdür. Bu da düzdür. Bu da düzdür. Amma burada nə səhvdir? Dehli sultanlığı biraz yuxarıda da test var idi. Teymur Dehlini orada gedir 1398-də məğlub edir. Məğlubiyyətə uğramır. Burada yanlış nədir? D variantı. 76-ya baxaq. Söhbət burada Səfəvilərdən gedir. Yəni 1510-cu ildə Dağıstan feodal hakimlərini tutan kimdir? Daha doğrusu tabe edən, Dərbəndi tutaraq tabe edən Şah 1-ci İsmaildir. Burada cavab nə olmalıdır? Doğru fikir. Qızılbaşlara tək başına silah gəzdirməyə qadağanlayıb Şah 1-ci Abbas bu Səfəvilər dövlətinə aiddir. Qalanları Səfəvilər dövlətinə aid deyil. Baxaq burada nəyə? 77-ci suala. Burada Səlcuqların gəlişindən danışır. Səlcuqların ikinci böyük axını, bu əslində ikinci böyük axın deyil, bu üçüncü böyük axındır. Suriya tabe edildi. Amma Səlcuq sultanına deyil. Çox güman ki, burada birinci Toğruldan söhbət gedir də, yəqin ki. Ona görə də burada Toğrula aid olan götürməli. Yəni bu Məlikşaha aiddir, götürmərik. Bu da Məlikşaha aiddir, bu da Alparslana aiddir. Burada cavab nə olacaq? 1054-də əslində Şəddadi Rəvvadi və Tiflisi üçündə bir yerdə tabe ediblər. B variantı. 78-ə baxırıq. Nə istəyir buradan? Burada İqtanı, divanı. Səlcuq əmirlərinə paylanan aparıcı torpaq mülkiyyəti idi. Aparıcı torpaq. Aparıcı torpaq biraz kəndlərə məxsus deyil. İqta kəndlərə məxsus deyil. Yəni 1-ə B olmaz. 1-ə B olmaz. Amma bu olar, C olar. Zaman keçdikcə irsən keçərək mülkdə nədən fərqlənmirdi. İqta belə ola bilər. İndi burada qalır nə? A, C, A, C. Okey. İndi baxaq nəyə? 2. Divan dövlətə məxsus olub əsas torpaq mülkiyyəti idi. Bu biraz əsas və aparıcı sözləri çaşdıra bilər. Xəlifə torpaqları ola bilər. Nə ola bilər? Sərhədləri qoruyan sərkərdələrə verilirdi. Sərhədləri qoruyan sərkərdələrə verilmir. Yəni burada C olmaz. Çünki sərhədləri qoruyan sərkərdələrə verilən torpaqlar uc torpaqlarıdır. O məntiqlə burada bu cavab səhvdir. Yəni C olmaz. Daha doğrusu burada bu olmaz. Mən burada düz çəkmədim üstündən. Gəlin onu düzəldəyin. Ucu silməməlidir. Mən əslində uc qalır yerində. Uc divan deyil də. Bu 2-də C olmaz. 2-də C olan variant bu variantdır. Olmaz. Hə. İndi burada qalır bizim 2 variantımız.
Yəni istənilən halda B variantı burada doğrudur. Yəni burada 2'nin altında B, burada da var, burada da var. İndi burada aparıcı torpaq mülkiyyəti, əsas torpaq mülkiyyəti. Məncə divan aparıcıdır. İqta əsasdır. Əmirlərə paylanan əsas torpaq bu olub da, yəni aparıcı yox. Burada ona görə məntiqlə cavab nə çıxmalıdır? C variantı. Bu sualda çox böyük ehtimal cavab C variantı çıxacaq. 79. 79. Sxemdə verilən dövlətlərə aid uyğunluğu müəyyən eləyin. Ərəb xilafəti Talas döyüşündə Çinlərə qalib gəlib, hə. Xəlifə daşıyıb, hə. Amma türk məişəli sülalə olmayıb. Deməli, 1-ə nə olmaz? 1-ə C olmaz. 2-yə baxaq. Osmanlı Misir məmlüklərlə Bəyazit dostluq eləyib, olar. İdarəsini yaratmamışlar. Yaradıblar axı 1590-da da, 1700-lərdə də. Konstantinopolu mühasirəyə almışdılar, almışdılar. Bu da olar. Deməli, AC. 2-yə AC, 1-ə də AB. Düzdür? AB, AC. Elə bir variantımız yoxdur. Ha, yox, burada diqqət edək. Çinlilər qalib gəlmişdir yazı. Bu olmaz axı. Çinlilərə qalib gəlmişdir yazmalı idi. Mən elə başa düşdüm. Burada cavab nə olacaq? Burada A bəndi olmaz. 1-ə A olmaz. 1-ə yalnız B olar. 1-ə B2 variantdadır. 2-yə isə AC olmalıdır. O məntiqlə cavabımız nədir? Burada C variantı. Bunu düzəltdik. Burada bu səhvdir. Çünki Çinlilər Talas döyüşündə məğlub olurlar. Amma cümləni elə qurub ki, Talas döyüşündə Çinlilər qalib gəlmişdir oxuyursan, amma Çinlilərə qalib gəlmişdir kimi başa düşülür də bir anlıq. Yazsın ki, məsələn, ta ki, məğlub olmuşlar. Çinlilərə məğlub olmuşlar. O zaman əslində eyni fikirdir. Talas döyüşündə Çinlilər qalib gəlmişdir söz cümləsi ilə Talas döyüşündə Çinlilərə məğlub olmuşlar sözü belə deyək də məna olaraq eynidir, amma məsələn ta ki burada ərəblər hamı bilir ki, belə deyək də bir çoxumuz bilir ki, ərəblər qalib gəlib. Ona görə də gözümüz dərhal qalib sözünü axtarır. Ona görə düz götürürük. Ona görə diqqətli olmaq lazımdır. Düşünürəm ki, bu suallar 10-cu sinif səviyyəsindən daha ağır səviyyədə hazırlanmış suallardır. Elə məsələn, bax bu sual özü müəyyən qədər çətinlik yaradır cavablamağa şagirdlər tərəfindən. 80-ə baxaq. 1020-1030-cu illər ərzində ərazilərində Oğuz türklərinin məskunlaşdığı dövlətlərin paytaxtları. 1028-də Rəvvadilərə gəliblər. Həmin dövrdə də paytaxt Ərdəbil yox, artıq Təbrizdir. Sonra 1037-1038-də keçiblər Şəddadilərə. Deməli, Şəddadilərin də paytaxtı Gəncədir. Bu sualda cavabımız nə olacaq? 2-3. 4 verib, amma 1020-1030-larda bura gəlməyiblər. Bura 1066-da gəliblər. Həm də məskunlaşmaq haqqında yox. Oranı tabe eləmək haqqında gəliblər də, belə deyə bilərik. 81-ə baxırıq. Göstərilən xüsusiyyətlər hansı dövlətə aiddir? Ərəblər də bu çox güman ki, Rabat varsa, burada cavab nə olacaq? Ərəblər. Çox güman deyəndə yəni biraz tərəddüd eləyirmişəm kimi yox. Yəni, bu verilənlər ərəblərə aiddir. Rabatsa 100% nədir? Ərəblərə aiddir. Düz Sasanilər də köçürmə eləyiblər, amma Sasanilər İslam dinini belə deyək də o qədər də yaymağa çalışmayıblar. Onlar daha çox zərdüştlüyü zorla yaymağa çalışıblar, amma Rabat sözü varsa avtomatik ərəblərə gedəcək. Baxaq, Mərənd qəsri şirin. İrəvan Səfəvilərdə qalıb hansı müqaviləyə görə? İrəvan qəsri şirinə görə Səfəvilərdə qalmalıdır. 17-ci əsr. 1618-də 1639. Hər ikisi 17-ci əsrdir. Ərəb İraqını Osmanlı dövləti geri verdi. Belə bir şey olmayıb heç bir müqavilədə. Düzdür, Şah Abbas 1622-23-də alıb, amma heç vaxt Osmanlı geri qaytarmayıb müqavilə ilə. İkinci İstanbul sülhlə müəyyən edilmiş sərhədlər bərpa edildi. Ola bilər bu Mərənddədir, çünki Sərabdan sonradır. İndi burada C-ni bütün variantlardan çıxmalıyıq. C-ni bütün variantlardan çıxırıqsa, C-ni bütün variantlardan çıxırıq. Ortaq cavabımız da B olmalıdır. Bu məntiqlə cavabımız nədir? A variantıdır. Bu Y bəndi gedir, belə çıxır ki, Mərəndə. Əslində, 2-ci İstanbulda Amasya sülhünün şərtləri bərpa olunub. Mərəddə də yenidən, belə deyək, Sərab sülhü, yəni 2-ci İstanbul sülhü təsdiqlənib. Bu məntiqlə yeni bura daha çox uyğunlaşdırmaq olar. Amma verilənlər əsasında düzəndə konkret cavabımız bu A variantı qalır. Başqa variant uyğun gəlmir. Doğru cavab A variantıdır. Bu da kifayət qədər çətin sualdır. Yəni 10-cu sinif yox, hətta deyərdim
11-ci siniflər üçün də kifayət qədər çətinlik yarada biləcək bir sualdır. 83-ə baxırıq. Xronoloji ardıcıllığı müəyyən edin deyir. Qazan xanın Qarabağda padşah elan olması 1295-dir. Qaraqoyunların Muş döyüşündə məğlub olması bu 1467-dir. Almabulağı döyüşündə Səfəvilərin qalib gəlməsi 1503-dür. Ali Monqol xaqanlığı da deməli Çingiz xanın belə deyək də yaratdığı da. Ən birinci bu olacaq 4, sonra 1 olar, sonra 2 olar, sonra 3 olar. Bu sualda ardıcıllıq 4 1 2 3 olmalıdır. 84-ə baxaq. Bizansın qızıl əsridir. Söhbət 5-ci əsrdən gedir də. Burada yox 6-cı əsrdən, Justinian dövründə 1 olar, 2 də olar. Bu 1204-dür. Olmaz. Bir də ki, Slavyanlar türk tayfasıdır, bu da olmaz. Bu sualda doğru cavab 1 və 2 olacaq. 85. Xürrəmlər hərəkatının başçısı Babəkin dövrünə aiddir. Süniq, Bərdə, Beyləqan kimi şəhərlər azad edilmişdir. Bu da Bərdə, Beyləqan şəhərdir. Süniq isə vilayətdir. Bu biraz tərəddüd yaradır. Həmədan döyüşündə Xürrəmlər qələbə qazandı. Birinci Həmədanda bu doğrudur. İkinci Əşrəfsərdə ərəblər qələbə qazanmayıb. Bəz qalası döyüşündə Xəlifə Mehmet Həsən məğlub olmayıb. Həmədan döyüşündə Babəkilər məğlubiyyətə uğrayıb. Bu da ola bilər. Bu sualda deməli şəhərlər sözünə görə qalırıq. Şəhərlər sözünə görə qalırıq. Biraz tərəddüd eləyə bilərik. Orada vilayət sözü var. Əslində orada indi biz belə deyək də Bərdə və Beyləqanı şəhər kimi götürüb, Süniqi də vilayət kimi götürsək, biraz məntiqsiz alınır. Çünki Süniq vilayətdir, digərləri şəhər. Yəni burada vilayət və şəhərləri olsa daha doğru olar, amma ümumi olaraq üç termində verilib, yəni bu əraziləri azad eləyiblər. Amma şəhər kimi yox, vilayət və şəhər kimi. Çünki vilayətdir bu, Süniq vilayətdir. Mən hər ehtimala götürürəm burada 1, 2, 5, amma indi bilmirəm meyarda nə veriləcək. Çünki artıq burada verilən əsasən 90% düzdür. Sadəcə orada vilayət sözünə görə səhv götürülə bilər əslində. İndi bilmirəm onu qəsdənmi salmayıblar bura, yəni yaxud məsələn fikirlərindən çıxıb salmayıblar, amma bir şəkildə bu sual məsələn bax orada belə deyək də səhv hesablana biləcək məqam yaradır və yaxud bu sualı məhz bu məqama görə səhv götürə bilərlər, müəyyən qədər də haqlıdırlar və yaxud götürməyən uşaq belə, məsələn, tutaq ki, belə deyək, bunu tələb eləyə bilər ki, orada ki, bəs burada əslində Süniq vilayətdir, şəhər deyil. Ona görə də yəni 2-5-də bilmirəm indi burada məsələn tutaq ki, mən olsam götürərəm. Çünki yəni məsələn mən şagird olsam, abituriyent olsam, bu imtahanda olsam onu götürərəm. Çünki verilən ərazilər düz gəlir. Amma məsələn tutaq ki, istənilən halda meyar kimi Bərdə və Beyləqanlı şəhər, Süniqi vilayət kimi verib, orada biraz tərəddüd yarada bilərlər bizdə. Nəysə keçək 1-2-5-dir. Ümid eləyək ki, meyarda da belə götürəcəklər. Baxaq. Amma yenə də qayıdıram, bir müəllim kimi tərəddüd edirəm bu sualda. Burada əslində Bərdə və Beyləqanın şəhər kimi, Süniqin isə vilayət kimi olduğunu əsaslandırıb, yəni götürməməli olar. 2-5 də yazıb, bu sualda 2-5 də yazıb, apellyasiya vermək olar ki, yəni burada necə deyim, Süniq vilayət şəhər deyil. Çünki burada şəhərləri verirsənsə, üçü də şəhərdir mənasını verir. Amma Süniq vilayətdir orada. Kitabda da yəqin ki, bu məqama diqqət çəkilib. Çox güman ki. Burada yəni hər ikisini yazanlar düzdür əslində. Yəni əgər 1-2-5 yazmısınızsa da düz hesab oluna bilər, 2-5 yazmısınızsa da düz hesab oluna bilər. 86-ya baxırıq. Frank imperiyasına aid olan doğru fikirləri müəyyən edin deyir. Frank imperiyası deyirsə 800-dən 843-ə qədər getmək lazımdır. Konstantinopol onun deyil. Kəndləri oradan uzaqlaşdırıb, hə, Böyük Karl. Bu da ola bilər. Poitiers 732-dir, yəni imperiya deyil, dövlət dövrüdür. Şəhərlər ölkəsi də Bizansdır. Bu sualda doğru cavab 2-3 olacaq. 86-87-yə baxaq. Şəmsəddin Eldəniz, Məhəmməd Cahan Pəhləvan, Qızılarslan. Həmədan şəhərinə köçürən deməli Məhəmməd Cahan Pəhləvanlı Naxçıvan döyüşündə məğlub olmuşdur. Heç birisi. Yerinə Şirvana yürüş eləyən Qızıl Arslandır, Pakistanı tabe eləmək üçün.
1191-də özünü sultan eləyən də budur. Böyük Atabəy titulu da 1160 Şəmsəddin Eldənizə aiddir. Situasiyaya baxırıq. İslahatları hülakülərin nəzarət etdiyi Azərbaycanda və digər ərazilərdə uzun müddət davam edən böhrandan xilas olmaq üçün atılan çox mühüm tədbirlər sistemi kimi qiymətləndirilməlidir. Bu tədbirlər əhalinin, xüsusilə rəiyyətin vəziyyətinin nisbətən yaxşılaşmasına, ölkəmizin iqtisadi həyatının müəyyən qədər dirçəlməsinə gətirib çıxartdı. İslahatlar məmurların bir sıra qanunsuz hərəkətlərin qarşısının alınmasında mühüm rol oynadı. Qazan xan islahatlarından söhbət gedir burada. Deməli, hansı islahatlar deyir ki, alqı-satqı işlərinin qaydaya salınmasına yönəlmişdir? Deməli, bu məhkəmə islahatı olacaq. Həm də orada 30 illik sənədlər artıq, belə deyək də, qüvvədən düşmüş olacaq. Məhkəmə islahatıdır burada, alqı-satqı işləri. Sonra 88-89-a baxaq. Tarixi biliklərinizə əsasən mətndə bəhs olunan dövlətin tarixdə başqa hansı adlar daşıdığını. Elxanilər dövləti də, Elxanilər və yaxud İlxanilər, İlxanlılar da deyirlər. İlxanlılar da deyirlər. Və eyni zamanda bu islahatların hansı hökmdar tərəfindən Qazan xandır. Qazan xan, burada hansı hökmdar tərəfindən keçirildiyi deyirsə, plus burada Məhəmməd Olcayt da yaza bilərsiniz. Çünki islahatı bu keçirib, bu isə davam elətdirir bunun islahatı. Mətndə haqqında bəhs olunan islahatlardan ən az ikisinin adını yazın. Yəni, ən az deyirsə, bir neçəsinin adını yaza bilərsiniz. Vergini yaza bilərdiniz. Torpaq ola bilərdi. Sonra, belə deyək, vergi, rabitə ola bilərdi. Din ola bilərdi. Ticarət ola bilərdi və s. Beləliklə, sualları ümumi izah edib bitirdik. Mənim suallara, belə deyək də, 10-cu sinif səviyyəsindən baxası olaraqsa, fikrim belədir ki, 10-cu sinif səviyyəsindən daha çətin hazırlanmış suallardır. Hətta 11-lər üçün belə kifayət qədər çətinlik yarada biləcək suallar var. Burada xüsusilə mübahisə yarada biləcək suallar var. Burada məqamlar var. Hansı sualdır? Məsələn, bax, burada bu suala baxsaq, məsələn, bax, 63-cü sual. Burada 1-ci və 3-cü yüzilliklərin ikinci yarısı. 1-ci və 3-cü yüzilliklər deyirsə, 1, 2 və 3-ün deməli hamısının 50-dən sonrasını nəzərdə tutur. Yəni, bu sual tam burada fikri çatdırmır. Sonra hansı sual idi başqa? Deməli, burada 62-ci sualda Qaraxanlı dövlətinin məğlub edilməsi. Kimlər tərəfindən məğlub edilməsi? Yaxud burada, məsələn, ta ki, hansı sualda? Bu sual, 66-cı sual müəyyən qədər düşünürəm ki, çətindir. Hansı dövrdə sualı var da, yəni məsələn, hansı dövrə aid olaraq deyə bilərdi. Sonra burada, məsələn, burada başqa hansı bir maraqlı məqam var idi. Bax, bu sualda. İqta fərqli-fərqli dövlətlərdə olub. Məsələn, bunu yazmalıydı. Divan fərqli-fərqli dövlətlərdə olub. Hansı dövlətdə, məsələn, divan torpaq mülkiyyət forması. Sonra, bu 82-ci sual, məsələn, tutaq ki, çox adam bunu çaşdıra bilər. Çünki 1555-ci il Amasya sülhünün şərtləri bir şəkildə bunların bir çoxunda var. Yəni, məsələn, tutaq ki, istəyir 2-ci İstanbulda, istəyir Mərəddə, istəyir Qəsri Şirində. Hamısında aşağı-yuxarı Amasya sülhünə istinad olunub da. Buna görə, məsələn, bax, burada 85-ci sualda, burada, məsələn, tutaq ki, Sünik vilayətdir. Yəni 1-2-5 yazan da əslində düz yazır, 2-5 yazan da düz yazır. Ona görə də bu sualların tərtibində biraz ola bilər nəsə tam 100% düz deyil. Amma sualların çətinlik baxımından da ağırlığını deyə bilərik 10-cu siniflərə. İnşallah hamınız yaxşı yazmışsınızdır, ümid eləyək. Sualların çətinliyini nəzərə alaraq, yəni bu suallar üzərindən orta və yaxud bir 60-70% yazanlar da əslində yaxşı nəticə göstəriblər deyə düşünürəm. Sağ olun, növbəti video izahlarda görüşmək ümidlə salamat qalın.